Buyur. Teşekkür. 205 kanlı. Değmez. Rəqsanə Məmmədova. Rəqsanə xanım, xoş gördük. İyun ayının biri Azərbaycanda Poç tarixinin, Poçun yaranmasının ümumiyyətlə 205 ili tamam olur. Biz də bununla bağlı kiçik bir kampaniya təşkil edirdik. Azərpoçun mərkəzi şöbəsində 205-ci müştəriyə, 205-ci şanslı müştəriyə hədiyəniz vardı. Çox burada teşəkkür edirəm. Sizin qismətiniz idi. Uğurlarınız bol olsun. Daha-daha güzel uğurlar olasınız. Təşəkkür edirəm.